İsrail və Həmas arasında gərginliyin son həddə çatdığı bir vaxtda Amerika Birləşmiş Ştatları Müdafiə Naziri İsrailə səfərə gəlib. Fələstin Milli Muxtariyyətinin rəhbəri Mahmud Abbas isə Yordaniyada Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkendən görüşüb. Avropada isə həm İsrailə, həm də Fələstinə dəstək aksiyaları keçirilib. Ötən həftə Həmasın İsrailə qəfil hücumu ilə alovlanan yaxın şərb münaqişəsi daha da genişlənir. İsrailə səfərini başa vuran Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bugün İordaniyaya gəlib. Səfər çərçivəsində dövlət katibi Fələstin Milli Muxtariyyətinin rəhbəri Mahmud Abbasla görüşüb. Görüşdə Həmas-İsrail müharibəsinin müzakirə olunduğu bildirilir. Blinken daha sonra İordaniya kralı II. Abdullahla da görüşüb. İsrailə diplomatik dəstək artmaqdadır. Amerika Birləşmiş Ştatları Müdafiə Naziri Lloyd Austin İsrailə səfərə gəlib. Pentagon rəhbəri Vaşinqtonun Amerika silahlarının tətbiqi ilə bağlı İsrailə heç bir məhdudiyyət qoymadığını açıqlayıb. Bu arada Birləşmiş Ştatlar Həmasın hücumu nəticəsində İsraildə 27 Amerika vətəndaşının öldüyünü açıqlayıb. Kədərli xəbərlə başlayacağım. İsraildə öldürülən Amerika vətəndaşlarının sayı 27-yə, itkin düşənlərin sayı isə 14 nəfərə çatıb. Ailələri dəstəkləmək və məlumatlandırmaq üçün əlimizdən gələni edirik. Təəssüf ki, daha 5 ailə indi ən pis xəbər aldı. Avropanın bir neçə şəhərində isə İsrail və Fələstinə dəstək aksiyaları keçirilib. Parisdə polis Fələstinə dəstək aksiyasında gözyaşardıcı qaz və su şırnaqlarından istifadə edib. Qeyd olunub ki, ölkənin Daxili İşlər Nazirliyi aksiyanın keçirilməsinə əvvəlcədən qadağa qoyub. Qadağaya baxmayaraq yüzlərlə nümayişçi Parisin mərkəzinə toplaşıb. Onlar İsraili pisləyən və Makronu qatillərin şəriki adlandıran şüarlar səsləndiriblər.